Ya Rəbb, sənə ata, əllərimizi qaldırırıq. Dizlərimiz sənin qarşında bükülük və sənə izzət, alqış gətiririk ya Rəbb. Minnətdarıq sənə ata. Bu gözəl günləri bizə bəxş etdiyin üçün ya Rəbb. Bu yaşamı ata bizə astığın üçün. Səni tanıdığımıza görə ya Rəbb. Səndən zövq aldığımıza görə sənə minnətdarıq. Nə yaxşı ki ata, sən bizim həyatımızdasan. Ya Rəbb, həqiqətən də ya Rəbb, sən bizə lazımsan, gərəksən ya Rəbb. Biz dünyadan ayrılmağımız üçün ya Rəbb. Dünyanın yalanını tamamilə bilməmiz üçün ata, sən bizə lazım idin ya Rəbb. Yoxsa biz də eyni şəkildə dünyada olan insanlar kimi o cür inanıb yaşayacaqdıq ya Rəbb. Günah üstündə. Ancaq bu gün ata sən bizim həyatımızı tamamilə ayırdın dünyadan. Və dedin ki, siz dünyadan deyilsiniz, siz məndənsiniz. Və biz həqiqətən zövqlə ata, ləzzətlə sənin bu gözəl həyatında yaşamımızı qura bilirik. Sənə güvənərək ata, həyatımızın hər bir sahəsində səninlə bircə addımlaya bilirik. Minnətdarıq sənə ya Rəbb. Xeyirda ver həyatlarımızın hər bir sahəsinə. Aleluya. Ata, sən hər bir gücə, hər bir qüdrətə maliksən. Ata, sən hər şeyə və hər şeyə qadirsən. Ya Rəbb, sən qadirsən. Səndə hər şey və hər şey mümkündür. Mümkün olan nə varsa səndədir ata. Və biz də bir övlad kimi sənin qarşında dayanırıq və atamızdan, yeganə sahibimizdən, yeganə vəd verənimizdən istəyirik və diləyirik. Şəfamızı diləyirik, cavablarımızı diləyirik. Tamamilə bərpamızı, təmin olunmazımızı istəyirik ya Rəbb. Çünki sən qadirsən ata. Hər şeyə və hər şeyə sən qadirsən. Aleluya. Şükürlər olsun, izzət olsun sənə ya Rəbb. Minnətdarıq sənə. Minnətdarıq ata bu gözəl həyata görə, gözəl xeyrdaya görə. Ya Rəbb, sən bizi dərmansız, iynəsiz sağaldırsan. Ya Rəbb, o dərmanları, o kimyəvilər bizim bədənlərimizi, orqanlarımızı zay edir ya Rəbb. Məhv edir ya Rəbb, biz dərmanlarla, kimyəvi heç bir şeylə ata, biz qidalanmaq istəmirik, şəfa almaq istəmirik. Biz sənin sözünün gücündən şəfa almaq istəyirik. Sənin buyruqlarına baxaraq, ya Rəbb, əmirlərində yaşayaraq şəfa almaq istəyirik. Ya Rəbb, biz ata, getdiyimiz səhv addımlardan geri dönərək, ya Rəbb, şəfa almaq istəyirik, xeyirdə almaq istəyirik. Çünki ata, bunu ancaq və ancaq sən verə bilərsən. Biz heç bir dünya acılığını udmaq istəmirik. Biz sənin xeyirdan altında, bal kimi, şəkər kimi kəlamlarını yeyib, dincəlib, rahatlaşmaq istəyirik ya Rəbb. Sən yerin göyün sahibisən. Sən müqəddəs atamızsan. Söz verən, yerinə yetirən atamızsan. Bizi əbədiyyata aparan, əbədi həyatı bizə bəxş edən Rəbbsən. Biz sənsiz yaşamaq istəmirik ya Rəbb. Əbədi həyatda səninlə birgə, sənin o gözəl nurlu özündən, ya Rəbb, güc alaraq yaşamağı öyrənirik ata. Sənə şükürlər olsun, izzət olsun sənə ya Rəbb. Ata, sən qadirsən. Sən qadirsən ata. Hər bir münasibətin üzərində öz gücün, öz qüdrətini tökməyə. İsa Məsihin ismilə. Ata, sən minnətdarıq ya Rəbb. Xeyirda ver ata. Xeyirdan axın tökülsün ya Rəbb. Ya Rəbb, sən qadirsən. Sən qadirsən ya Rəbb. Aleluya. Minnətdarıq sənə ya Rəbb. Xəstəliklər gəlir və keçib gedir ya Rəbb. Ancaq yeni xəstəliklərin gəlməməsi üçün ya Rəbb. Yeni xəstəliklərdə davam gətirməmiz üçün sən bizə lazımsan, sən bizə gərəksən. Sənin əbədiyyətinə qovuşmaq üçün sən bizə lazımsan. Bu dünyada yaşamımızın düzgün qurmamıza görə sən bizə lazımsan. Ya Rəbb, qoy insanlar sənə elə belə baxmasın. Ya Rəbb, qoy hər bir vəziyyətin sənin tərəfinə idarə olunduğuna tam əmin ola bilsinlər. İsa'nın ismində, İsa'nın adında. Halleluya. Halleluya. Amin, amin, amin.